çətin tərbiyə olunan uşaqlar. Uşağın yanında yalan danışırlar. Onların nadinçliyi sonradan cinayətə çevrilə bilərmi? Cəza növü olaraq internat məktəbləri yoxdur. Atalıq məzuniyyəti. Ataya nə üçün verilsin yəni? Bizdə kişilər bu hüquqdan yararlana biləcəkmi? 14 günlük atalıq məzuniyyəti var, amma ödənişsiz əsaslarlandır bu. Ölkə və dünya gündəmindəki maraqlı və önəmli məlumatlar və digər yeniliklərdən xəbərdar olmaq üçün hər gün səhər Günə Doğruya baxın.